Ölkədə daha 113 nəfər koronavirusa yoluxub, 40 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən xəbərə görə bir nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 3387 nəfər koronavirusa yoluxub, 2055 nəfər sağalıb, 1333 nəfərin müalicəsi xüsusi rejimli xəstəxanalarda davam etdirilir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 235910 test aparılıb.